Ümumdünya Səhiyyə Təşkilatının 194 üzv ölkələri yeni pandemiyanın qarşısının alınması, vaksinlərin paylanması üçün saziş üzərində işləyir. Qurumun prezidenti Tedros Ghebreyesus COVID-19 epidemiyası zamanı peyvənd ayrı seçkiliyinin baş verdiyini söyləyib. Üst sazişi müzakirə etmək hazırlamaq üçün hökumətlər arası danışıq orqanı yaradıb. Braziliya, Misir, Yaponiya, Hollandiya, Cənubi Afrika və Taylanddan olan 6 nümayəndə coğrafi tarazlığı təmin etmək üçün danışıqlara rəhbərlik edir. Nümayəndələrə sazişi Ümumdünya Səhiyyə Assambleyasına təqdim etmək üçün mayın 27-sinə qədər vaxt verilib.